Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Baş Prokurorluq, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi Kəlbəcərdə baş verən mina partlayışı ilə bağlı məlumat yayıb. Ordu az xəbər verir ki, dekabrın 14-də saat 18 radələrində Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində 8 nəfər şəxsin minaya düşməsi barədə Kəlbəcər Hərbi Prokurorluğuna məlumat daxil olub. Aparılmış ilkin araşdırmalarla müəyyən olunub ki, təmir tikinti işləri ilə məşğul olan şirkətin 4 nəfər əməkdaşı Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində piyada əleyhinə minaya düşüb. Həmçinin müəyyən olunub ki, təxliyə ilə bağlı hadisə yerinə yollanan 4 nəfər hərbiçi də minaya düşüb. Onlardan üçü müxtəlif dərəcəli bədən xəsarətləri alıb, biri isə ölüb. Hazırda faktla bağlı Kəlbəcər Hərbi Prokurorluğunda araşdırma aparılır. NATO Ukraynaya nüvə silahı verə bilərmi? İsrailin Yerusalim Post qəzeti belə bir ehtimalı şərh edib. Novatoraz'ın məlumatına görə təhlilin müəllifi 25 ildən çoxdur İsrailin milli təhlükəsizliyi məsələsini araşdıran Ehud Eylamdır. Bir vaxt İsrailin Müdafiə Nazirliyində analitik kimi çalışmış Ehud Eylamın ABŞ-da 6 kitabı nəşr olunub. Sonuncu kitabı İsrailin Yaxın Şərq Strategiyası, İran İşi adlanır. Yerusalim Post'dakı məqaləsində Ehud Eylam xatırladır ki, 2022-ci ilin fevral ayından Ukrayna ilə total savaşa qalxan Rusiya Prezidenti Vladimir Putin dekabrın əvvəlində nüvə müharibəsi riskinin artdığını bəyan edib. Təhlilə görə, Ukraynanı dəstəkləyən NATO ölkələri, xüsusilə ABŞ və Böyük Britaniya çıxış yolunu Ukraynanı taktiki nüvə silahı ilə təmin etməkdə də görə bilər. Müəllif bəzi mülahizələri xatırladı. Bu, Rusiyanı daha agresiv müharibə aparmaqdan çəkindirə, Ukraynaya atom bombası atılacağı halda NATO-nu Rusiyaya nüvə zərbəsi endirmək məcburiyyətindən qurtara bilər, yəni cavab zərbəsini NATO yox. Ukrayna endirmiş olar, Alyans nüvə müharibəsinə qoşulmaqdan sığortalanar, axı indi də Ukrayna Rusiyaya NATO silahları ilə cavab verir. Ancaq bu NATO-nun birbaşa müharibədə iştirakına gətirib çıxarmır. Ukraynanın taktiki nüvə silahı ilə təmin edilməsi variantının söykənə biləcəyi, argumentləri sadalayan Ehud Eylam belə qənaətə gəlir ki, NATO ölkələri Ukraynaya nüvə silahı verməməlidir. Çünki bu təhlükəli və problemli məsələdir. Müəllif öz fikrini bir neçə faktorla əsaslandırır. Nüvə silahı işə salmaq üçün yox, çəkindirmək üçündür. Ukrayna prezidenti Vladimir Zelenski isə gəncdir. 44 yaşı var. Necə deyərlər? Dəliqanlıdır. Rusiyaya qarşı müqavimətə yaxşı liderlik etsə də, dövlət xadimi, siyasətçi kimi çox da təcrübəli deyil. 2019-cu ildə prezident seçilənədək yalnız media və incəsənət sahəsində çalışıb və belə bir adama, özü də ölkəsi hücuma məruz qaldığı, torpaqları işğal olunduğu əskərləri, mülki vətəndaşları hər gün öldürüldüyü bir dövrdə nüvə silahı vermək, onun həmin silahı heç vaxt işə salmayacağını düşünmək risklidir. Müəllif qeyd edir ki, hətta Zelenskiyə nüvə silahı etibar etmək olarsa belə, əsəbləri gərilmiş, Rusiyaya nifrətlə dolmuş hərbi komandanlığın bu silahı prezidentin iradəsindən kənar işə salması ehtimalı var. Ehud Eylam yazır ki, Ukraynanın adi silahlarla hücum əməliyyatlarının istər hazırlanması, istərsə də icrası prosesi günlərlə, həftələrlə çəkir və NATO-nun bu əməliyyatları hər an dayandırmaq imkanı var. Ukraynanın nüvə zərbəsi endirməsi isə çox sürətlə baş verə bilər. Nüvə silahı işə düşəndən sonra geriyə yol qalmır. Müəllif onu da vurğulayır ki, Ukrayna nüvə silahına malik olsa, Kiyev bu silahın idarə edilməsində ABŞ-ın texniki yardımına ehtiyac duyacaq, ona görə istər-istəməz Vaşinqtonun əlində Kiyevə təsir imkanları qalacaq. Ancaq o biri yandan Ehud Eylam yada salır ki, Sovet dövründə Ukrayna torpağında nüvə raketləri olub. Ukraynalıların bu sahədə bilgiləri var. Ukraynada 16 ədəd nüvə reaktorunun olduğunu da xatırladan müəllif, beləliklə, nüvə məsələsinin Ukraynalılara heç də yad olmadığını vurğulayır və bütün bunları Kiyevin nüvə silahına nəzarəti tam ələ keçirə bilməsinin mümkünlüyü kimi qiymətləndirir. Yəni, müəllifin fikrincə, Ukraynanın nüvə silahını ABŞ-ın, NATO-nun mövqeyindən asılı olmayaraq tətbiq etmə potensialı da var. Ehud Eylam yazır ki, Rusiya indiyədək nə ABŞ-a, nə də NATO-nun başqa bir üzvünə silahlı hücum edib. Lakin Rusiyanın bu siyasəti davam etdirəcəyinə zəmanət yoxdur. Rusiya getdikcə daha çarəsiz duruma düşə bilər. O halda NATO-nun Ukraynanı nüvə silahı ilə təmin etməsi Rusiyaya alyans üzvünə hücum çəkmək üçün bəhanə verə bilər. Bu o deməkdir ki, Ukraynanın nüvə silahı ilə təmin olunması Rusiyanın alyansla müharibəyə başlaması ehtimalını da artıra bilər. Məqaləsində Ehud Eylam Ukraynaya taktiki nüvə silahı verilməsinin doğura biləcəyi daha bir problemə toxunur. Onun sözlərinə görə Ukrayna nüvə silahına sahiblənsə, Rusiyadan ehtiyatlanan başqa dövlətlərin də NATO-dan nüvə raketləri tələb etməsi mümkündür. Müəllif vurğulayır ki, söhbət təkcə Ukrayna kimi
NATO üzvü olmayan ölkələrdən getmir, bu elə NATO'nun öz üzvlərinə də aiddir. Xüsusən Rusiya ilə sərhəddə yerləşən NATO ölkələri nüvə silahı ilə təmin olunma tələbini qoya bilər. Bu və digər faktorları yazandan sonra Ehud Eylan vurğuluyor. NATO nüvə silahını yaymaq deyil, məhdudlaşdırmaq yolunu tutmalıdır. Aksiya doğru addımdır. Oradakı əməyi keçən və iştirak edən hər kəsə təşəkkür edirəm. Tədbirə qatılan insanların sayı nə qədər çox olsa, bir o qədər yaxşıdır. Bilirəm ki, hava şərtləri buna imkan vermir, soyuqdur. Amma bu çox önəmli və əhəmiyyətli bir işdir, şübhəsiz, nəticə verəcək. Bu sözləri Yeni Sabah Azı açıqlamasında siyasi şərhçi Xaləddin İbrahimbəyli deyib. Bu addımı mülki əhali atıb. Biz güclə bu məsələni həll etmək istəmədik. Ruslarla erməni separatçıları Azərbaycanın sərbətlərini talayır. Habelə Azərbaycanın bu bölgəsinə dövlətimizin nümayəndələrini göndərməsinə imkan vermirlər, qapalı bir mühit yaradıblar, orada nə iş görürlər, heç kəs bilmir. Ona görə də Azərbaycan xalqı və dövlətinin haqqıdır ki, ərazisində suverenliyini bərpa etsin. Amma ərazimizin bir hissəsinə hələ də sahib deyilik və bu yol artıq bağlanmalıdır, deyən ekspertin fikrincə, yolun bağlanmasının iki mühüm əhəmiyyəti var. Birinci əhəmiyyəti odur ki, sərbətlərimizin daşınmasının qarşısı alınacaq, ikincisi isə Zəngəzur dəhlizinin açılması üçün yeni bir situasiya yaranacaq. Ermənilər anlamalıdır ki, Xankəndidəki soydaşları ilə əlaqə saxlamaq istəyirlərsə, o zaman Azərbaycanın Naxçıvan əhalisi ilə əlaqə saxlamaq hüququnu tanımalı və buna imkan verməlidirlər. Eləcə də Laçın dəhlizinin statusu nədirsə, Zəngəzur dəhlizinin statusu ondan da yüksək olmalıdır. Çünki Qarabağda 25 min erməni varsa, Naxçıvanda 400 minə yaxın Azərbaycanlı yaşayır. Buna görə də ermənilər bunun nə demək olduğunu anlamalıdır və məncə nəhayət anlayacaqlar. Professor arzu edir ki, aksiyadakı mülki şəxslər sayı çoxalsın və yavaş-yavaş erməni əhalisi ilə dialoq qurmaq üçün Xankəndiyə getsinlər. Bu zaman rusların bir sülh yaratmaq üçün buradayıq şüarı iflasa uğrayacaq. Çünki siz, ruslar, hər zaman müharibə tərəfdarı olmuşsunuz. Ermənilər də anlamalıdır ki, onların qarantı rus sülh məramlıları deyil, Azərbaycan dövlətidir. Əgər sülh məramlıların orada sülh yaratmaq missiyası var idisə, niyə həmin terrorçu qruplaşmaları indiyə qədər tərk silah etməyiblər? Mülki əhali Xankəndiyə gedəndən sonra, əgər hər hansı bir şey baş versə, bu zaman artıq ordu işə qarışmalı olacaq. Onsuz da bölgədə hazırda İran və Rusiya müstəqilliyimizə böyük bir təhdid olaraq qalır. Ona görə də Türkiyə silahlı gücü ilə bizim yanımızdadır. Bu dövlətlər isə bizə savaş aça bilməz, çünki öz torpağımızdayıq, kiminsə ərazisində deyilik. Qısası, əgər müharibə istəmirlərsə, mülki əhalimizi Xankəndiyə buraxmalıdırlar, İbrahimli fikirlərini yekunlaşdırıb. Laçın Azərbaycana təhvil verilib. Bu səbəbdən Laçın dəhlizini artsaq Ermənistanla birləşdirən yeni marşrut kimi təsnif etməyin mənası yoxdur. Odur ki, Ermənistan tərəfi yeni marşrutun adekvat təyinatını dövriyyəyə buraxmalıdır. Konkret az erməni mediasına istinadən xəbər verir ki, bu fikirləri separatçıların nümayəndəsi Arman Melikyan səsləndirib. Melikyan bildirib ki, bugün fəaliyyət göstərən yol Laçın dəhlizi deyil. Bu, Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan Laçın dəhlizindən fərqli və statusu hələ dəqiqləşdirilməyən yoldur. Laçını təslim edənlər bu barədə əvvəlcədən düşünməli idilər. Həmin dəhliz yeni marşrutdan fərqli olaraq beynəlxalq sənədlərdə qeyd olunub və ona görə də humanitar dəhliz adlanıb Melikyan vurğulayıb. Separatçı hesab edir ki, Ermənistan tərəfi yeni marşrutun adekvat təyinatını nəqliyyat infrastrukturu kimi dövriyyəyə buraxmalıdır. Ermənistan bu istiqamətdə ciddi işləməlidir ki, yolun statusu nəhayət müəyyənləşsin. Şuşa rayonunda yolun bağlanması erməni tərəfinin bu şəhərdən yan keçən yolun çəkilməsini vaxtında təmin etməli olduğunu gündəmə gətirir, separatçı deyib. Rusiya sülh məramlılarına gəlincə Melikyan bildirib ki, onların Şuşaya girmək üçün Bakıdan xüsusi icazəsi olmalıdır. Rusiya sülh məramlıları ermənilərin məskunlaşdığı ərazilərdən sərbəst keçirlər. Lakin Azərbaycan silahlı qüvvələrinin nəzarətində olan ərazilərdə sərbəst hərəkət edə bilmirlər. Azərbaycan tərəfinin hərəkətləri başa düşüləndir. Artsaq erməniləri üçün mümkün qədər çox çətinlik yaratmaq istəyirlər. Azərbaycan proqnozlaşdırdığı addımları atır. Bir sözlə bundan sonra Laçın humanitar dəhlizin bir hissəsi deyil, Melikyan fikirlərini tamamlayıb.